Biz insanlığın ən güclü inkişaf dövründə yaşayırıq. Sizə bir açıqlama verim. Bizə elə gəlir ki, hər şey oldu keçdi. Amma əslində bu hələ başlanğıcdır. Bildiyimiz Apple Pay bizə bu yaxınlarda gəlib. Bununla belə, biz kassada ödənişi telefonla və ya saatla edəndə heç bir kassir buna təəccüblənmir. Bildiyimiz plastik kartlar artıq qüvvədən düşür. Bizsə bunun heç fərqinə də varmadıq. Ölkələr strukturlar kimi sıradan çıxır. 50 ildən sonra 218 ölkənin yerinə 600 şəhər qalacaq. Məsələn, təxmini 25 ildən sonra Avstriya yox olacaq. Çünki Avstriya və bir neçə şəhərlər artıq Viyena sayılır. Bu, məlumatın qəbulu sisteminin dəyişməsi səbəbindən baş verəcək. Ümumilikdə, nəqliyyat və texnologiyanın inkişafı da dəyişəcək. Rəqəmsal ola biləcək hər şey rəqəmsallaşacaq. Tibb sahəsi, təhlükəsizlik sistemi, təhsil, hərbi, daha dəqiq desək hər şey. Fikir vermisiniz, bizi günü-gündən daha çox ağıllı texnologiya hat edir. Ağıllı ev, ağıllı saat, ağıllı avtomobil. Adama elə gəlir ki, birazdan makyaj belə ağıllı olacaq və nə vaxt onu yumaq lazım olduğunu sizə xəbər verəcək. Dünyanı monopoliya idarə edir. Kapitalizm də pullarsa monopoliyadan qazanılır. Monopoliya yoxdursa, demək pul da yoxdur. İndiki monopoliya fang siyasındadır. Deyəcəyiz ki, fang nədir? Bu dəqiqə başa salaram. Fang indi deyəcəyim şirkətlərin hərf birləşməsidir. Və bu şirkətlər Facebook, Amazon, Apple, Netflix və Google-dur. Bugünkü gündə onlar biznes mühitini təyin edirlər. Hər kəs onlara nəzər salmalı olur. Əgər sizin ideyalar bu şirkətlərlə bağlıdırsa, siz ideyanı irəli sürəcəksiniz. Əgər yox, onda sizə çətin olacaq və ya bu mümkünsüz olacaq. Kapitalizmin qanunu budur. Əgər kapitalizmi sevmirsinizsə, siz Şimali Koreyaya gedin. Əgər şəhəri sevmirsinizsə, gedin kənddə yaşayın. Müasir dünyada öz kapitalının artması, milli iqtisadiyyatların artmasını qabaqlayır. Ona görə də siz öz vəziyyətinizi artırmaq istəyirsinizsə, sizə tövsiyəm var, gələcəyə yatırım edin. Sürətli rəqəmsallaşma üzündən işsizlik artımı gündən günə daha da çoxalır. Buna görə də varlılar daha da varlanır, kasıblarsa əksinə daha da kasıblayırlar. Bu proseslərdə ən çox əziyyət çəkən və zərər çəkən orta təbəqə olacaq. Onların gəlirləri son 10 il ərzində davamlı olaraq yuvarlanır. Hökumət kasıblara bir təhər kömək etməyə çalışacaq, ancaq orta təbəqə gərək öz ağlı və strategiyasından istifadə edə. Bu situasiyalarda isə ən yaxşı çıxış yolu yatırımlardır. Bizim başımızda köpüklər var, hansı ki, bizi uşaqlıqdan valideynlərimiz, müəllimlərimiz, hökumət buna inanmağa vadar edib. İnternetin yaranması isə bu köpüklərin tez partlamasına səbəb oldu. Bilik sayı eksponent üzrə artmağa başladı. Bu vaxt ərzində biz çoxlu rəqəmsal kontent istehsal etdik. Maşınlarsa informasiya istehsalatını daha da sürətləndirirlər. Bu o qədər sürətli baş verir ki, biz hər səhər oyananda geridə qalmış oluruq. İnformasiya və texnologiya hər gün inkişaf edir, biz insanlarsa yox. Hamımıza tanış mənzərədir. Biz uşaqlıqda olanda bizə deyirdilər ki, biz hansısa bir usta olmalıyıq. İndiki dövrdə isə usta artıq lazım deyil. Biz artıq hamımız həvəskarlarıq. Bu vəziyyət biznes qurmaq üçün böyük imkanlar yaradır. Çünki bizə belə şirkətlər lazımdır, hansı ki, informasiya və bilik arasında olan boşluğu dolduracaq. Yeni erada heç bir alim və ya hansısa bir şirkət nə isə tək eləyə bilməz. Buna görə də biz hər təbəqə ilə əməkdaşlıq etməliyik. Həm yerli, həm də beynəlxalq. Çünki dünya çox çətinləşib. Siz bilirsinizmi, bir musiqi kompozisiyasında neçə nəfər iştirak edir? Bəzən bu 15 nəfərdən çox olur. Əvvəllər Nobel mükafatını bir adam əldə edərdi. İndi isə 2-3 elə də olur ki, onu 5 nəfər arasında bölməli olurlar. Bu ona görədir ki, indi nə isə tək eləmək mümkünsüz olub. Dünya çox qütblü olub. Biz hal-hazırda olan sistemləri birləşdirərək yeni sistemlər ortaya çıxarırıq. Əgər siz telefonlar istehsal etmək istəyirsinizsə, o zaman buna uzunmüddətli yatırım kimi baxmayın. Siz hazırlama planı düzəldənə qədər dünyada texnologiya 200 dəfə dəyişəcək. Yeni reallıqda cəhd və səhvlərlə irəli getmək olar. Bu o şeydir ki, hansı ki onunla alimlər məşğul olur, böyük eksperimentlər keçirir və onu sənədləşdirirlər. İndi bu məntiq universitet və laboratoriyalardan biznesə, hətta hakimiyyətin özünə belə gəlir. Ali təhsilin dəyəri sağlam təhsil sisteminə çevrilir. Universitet bilikləri artıq dünyada öz unikallığını dayandırıb. Harvard biliklərinə sahib olmaq üçün Harvarda ehtiyac qalmayıb. 5 il əvvəl bu yaşıl diplom sizə yaxşı yerə işə düzəlməyə imkan verirdisə, indi bu biliklər hər adam üçün əl çatandır. Diplomların aradan götürülməsi isə bir neçə ilin söhbətidir.
Yaşadığımız həyat bir neçə əməliyyatlar siyasına bənzəyir. Biz həmişə nəsə edəndə razılaşırıq. Bütün maşınlar və texnologiya isə bu əməliyyatları tezləşdirir. İnsanların kimliyindən asılı olmayaraq. İnsanın edəcəyi ən böyük axmaqlıq evolusiyanı dayandırmağa çalışmasıdır. Elə indinin özü bizim başımızda danışa bilməyəcəyimiz qədər məlumat var. Müasir dövrdə insanların qəbul etdiyi biliklər əzələdən və fiziki gücdən daha üstündür. Tarix boyunca kiməsə bənzəməyənlər əziyyət çəkənlər idi. Müasir dövr isə əksinə kiməsə bənzəməmək yaşam üçün çıxış yoludur. Buna görə də uğur qazanmaq fikriniz varsa, normal olmaqdan əlinizi üzün. Düşünün, analiz edin və heç vaxt inkişafı dayandırmayın.